Bugün neft daşları kimi tanınan məkan bəzən dünyanın 8-ci möcüzəsi, 7 gəmi adası, möcüzələr adası da adlandırılıb. Abşeron yarımadasından 42 kilometr cənub-şərqdə yerləşən neft daşları dənizin dibinə bərkidilmiş metal dirəklərin üstündəki estakadalar üzərində dəniz səthindən bir neçə metr hündürlükdə salınıb. Neft daşları Guinness-in rekordlar kitabına ən birinci dəniz neft platforması kimi düşmüşdür. Əfsanəvi neft daşlarının kəşfi neftçi geoloq Ağqurban Əliyevin adı ilə bağlıdır. Ərazidə ilk kəşfiyyat quruğunun yerini məşhur neftçi Yusif Səfərov müəyyənləşdirir. İlk kəşfiyyat quyusunu isə Mixail Kaverışkinin briqadası qazır. 1948-ci il noyabrın 14-də yağışlı tufanlı bir gündə qara daşlara Pobeda gəmisində 23 nəfərdən ibarət qrup gəlir. Onlar ilk qazma qurğusunu və briqada üçün kiçik evcik dikirlər. Xərclərə qənaət məqsədi ilə 7 istifadəsiz iri gəmi gətirilərək qara daşların yanında bastırılır. Gəmilər neftçiləri dalğalardan qoruyur. Onlar üçün ev, ambar, idarə, istirahət yeri olur. Bu səbəbdən də həmin illərdə 7 gəmi adası ifadəsi işlədilir. 1949-cu il noyabrın 7-sində ilk gəmi yatağın 942 metr dərinliyindən neft fəvvarə vurur və bununla da dənizdən neft çıxarmanın əsası qoyulur. Quyunun gündəlik istismarı 100 ton idi. Bu nailiyyətin şərəfinə ərazinin əvvəlki adı Qara Daşlar neft daşları ilə əvəzlənir. 3 il sonra burada dünyada ilk dəfə olaraq estakadalar tikilir. Çətin dəniz şəraitində çalışan, dalğalarla üz-üzə qalan qəhrəman neftçilərimiz 1958-ci ildə neft daşlarında yeni qəsəbənin bünövrəsini qoyurlar. 1949-cu ildən burada 1940 quyu qazılmışdır. 160 milyon ton neft, 12,3 milyard kubmetr qaz əldə edilmişdir. Bugün burada 377 quyu fəaliyyətdədir və hər biri sutkada orta hesabla 5 ton neft verir. Azərbaycanda neft sənayesinin inkişafına neft daşları ciddi təkan vermişdir. Bunun nəticəsində bugün Azərbaycanda 1994-1999-cu illərdə bağlanmış 17 iri neft sazişlərinin həyata keçirilməsi uğrunda dünyanın 14 ölkəsi, 33 xarici neft kampaniyaları iştirak edir. Qeyd etmək lazımdır ki, Azəri, Çıraq, neft ehtiyatı 640 milyon ton, qaz 100 milyard kubmetr, qaz kondensatı, 100-150 milyon ton olan günəşli, təbii qaz ehtiyatı 100 milyon ton olan karbohidrogen struktur bloku D-222 sazişlərində Lukoil'da iştirak edir. Neft daşları haqqında Möcüzələr Adası, Qara Daşlar, Xəzər neftçiləri haqqında povest, Dəniz Fatihləri, Dənizdə Möcüzə, İki Xəzər, Polad Dirəklər Üzərində Şəhər, Neft Daşları Su Üzərində Şəhər və digər filmlər çəkilib. Qara Qarayev, Tofiq Quliyev, Vaqif Mustafazadə neft daşlarına əsərlər həsr ediblər. Səttar Bəhlulzadə, Maral Rəhmanzadə, Tahir Salahov bu möcüzələr adasını tabloda əks etdiriblər. James Bond'un sərgüzəşləri silsiləsindən Dünya Kifayət Deyil filminin bəzi kadrları neft daşlarında lentə alınır. Neft daşlarında bugün yaşayış binaları, vertolyot meydançası, tibbi sanitar hissə, mağazalar var. Polad estakadalar üstündə ağaclar əkilib, park salınıb. Qəsəbəni dəniz sağlamlıq kurortu və turizm mərkəzi kimi parlaq gələcək gözləyir. Neft daşlarına Bakıdan kater və helikopterlə getmək olar. Yüksəklikdən şəhər Böyük Hörümçək toruna bənzəyir. Dəniz üzərindəki qeyri-adi yollarla yük və minik avtomobilləri hərəkət edir.